Cəbrayılda sursat partlayışı olub, ölən və yaralananlar var. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyi birgə məlumat yayıb. Bildirilir ki, ərazidə icra edilən mina təmizləmə prosesi zamanı baş verən partlayış nəticəsində agentliyin əməkdaşı 44 yaşlı Raqif İsayev həyatını itirib, müxtəlif dərəcəli bədən xəsarətləri alan əməkdaşlar isə rayon xəstəxanasına təxliyə ediliblər. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, ötən gün Cəbrayıl rayonunun Horovlu kəndi ərazisində Goranboy sakini də minaya düşüb. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyinin mətbuat xidmətinin birgə məlumatında bildirilib. Qeyd edilir ki, kənd təsərrüfatı sahəsində çalışan 1991-ci il təvəllüdlü Nuriyev Raqib Səxavətoğlunun idarə etdiyi yük avtomobili minalardan təmizlənməmiş ərazidə tank əleyhinə minaya düşüb. Hadisə nəticəsində sürücü müxtəlif dərəcəli xəsarətlər alıb. Faktla bağlı Cəbrayıl rayon prokurorluğunda araşdırma aparılır.